Sentyabr ayının 27-sindən Ermənistan silahlı qüvvələrinin Azərbaycana qarşı həyata keçirməyə çalışdığı hərbi həmləsinə cavab olaraq, Azərbaycan silahlı qüvvələrinin milli ərazilərində uğurla tətbiq etdiyi 43 günlük əks hücum əməliyyatı Ermənistan Respublikasının baş nazirinin, Rusiya Federasiyası prezidentinin və Azərbaycan Respublikası prezidentinin imzaladıkları birgə bəyanat başa çatmış oldu. Bu kiçik, eyni zamanda bizim üçün çox böyük olan rəsmi statistika və ən yeni Azərbaycan tarixinin üzünü bərilləyən bir mühüm etap kimi tarixə düşdü. Biz işğal altında olan milli torpaqlarımızı həm döyüş meydanlarında, həm də masa arxasında uğurla geri qaytara bildik. Azərbaycanın ərazi bütövlüyü, şəhid və qazilərimizin qanları və canları bahasına bərpa olundu. Azərbaycan bu savaşdan yumruq kimi birləşərək bütöv çıxdı və sabah qarşımıza çıxa biləcək digər maneələrə də birlikdə cavab verə biləcək əminliklə vahid siyasi iradəyə malik olduğunu dünyaya və ən başlıcası özünə sübut etmiş oldu. Bugün Prezident Xalq Birliyi pafoslu söz deyil, faktdır. Ortada əməl var, iş var. Torpaqların geri qaytarılması faktı var. Bugün milli birliyin özü belə danılmaz fakta çevrilib. Azərbaycan əskəri əlində silah 40 gün ərzində öz torpaqlarını havadalları ilə birlikdə döyüş meydanında məğlub olan Ermənistanla, onun dünya siyasi liderlərinə təzyiq etmək iqtidarında olan lobbisindən ancaq bu dediklərin milli birliklə geri aldı. Və bu real gücün qorxusu altında sülhə məcbur olunmuş Ermənistanın baş naziri yallı ustası Paşinyan Ermənistan üçün məğlub olmaq anlamına gələcək üç tərəfli məlum bəyanata imza atmalı oldu. Azərbaycan əskəri Ermənistan silahlı qüvvələrini sülh sənədinə imza atmağa məcbur etdi desəm məncə daha düzgün olacaq. Bu tarixi sənədin mənim üçün ilk öncə önəmi də elə budur. Paşinyan Ermənistanda hal-hazırda baş verən siyasi xaos reallığını tənzimləmək məqsədi ilə daxilə hesablanmış pafosla vermiş olduğu son bəyanatlarının birində Prezident Əliyevlə razılaşma sənədini atdığı ermənilər üçün təslimçi sayılan imzasını ona Ermənistan silahlı qüvvələri tərəfindən təkid edilməsi olduğunu iddia edir. Bu sənədi mən eyni zamanda Ermənistan Müdafiə Nazirliyinin israrlı təkidi ilə imzalanmışam. Bunu Paşinyan deyir. Biz artıq hərbi sahədə, yəni döyüş meydanlarında məğlub olmuşduq. Ön sırada olan əskərləri əvəz eləməyə əskər resursumuz yox idi. Silah sursatımız bitmişdi. Hərbi avadanlığımız çatışmırdı. Azərbaycan ordusu artıq Xan kəndinin bir addımlığındaydı. Biz Xan kəndini də qoyub çıxırdıq və mən sadaladığım səbəblərdən bu sənədə imza atmağa məcbur oldum. Bunu Paşinyan deyir. Bugün Ermənistanın Arab Hərbi Təşkilatının sədri daxil olmaqla dağıdıcı kütlə tərəfindən erməni parlamentinin deputatlarına Paşinyanın imza atdığı sənədi de-ratifikasiya olunması təklif olunub. Ermənistanda çox güman ki, dövlət çevrilişi reallığı yaşana bilər, siyasi xaos baş verə bilər və təbii ki, bəzi ölkələrin təsir dairəsində olan bir siyasətçinin gəlişi ilə Ermənistan sakitləşər. Bu artıq ermənilərin daxili işidir. Bizə garantiya verə biləcək gücün Ermənistanda real söz sahibi olması əlbəttə ki, Azərbaycanın xeyrinədir. Amma imzalanmış son sənədə rəğmən artıq Ermənistanın daxilində baş verəcək prosesləri, eyni zamanda Azərbaycan ilə Ermənistan qoşunlarının bugün son dəqiqə rəğmən qoşunlarının təmas xəttinə sülhməramlı qüvvələr adı ilə keşik çəkəcək Rusiya və Türkiyə qoşunlarının birgə 5 illik konvoyu məsuliyyət daşıyacaq. Əlbəttə ki, Azərbaycanın müstəqil dövlət olaraq qanunlarının işlək olduğu hüquqi ərazidə. Bizim imzaladığımız son sənəd Azərbaycan Prezidentinin əmri ilə bugündən icra olunur. Biz sözümüzə sahibik və biz Ermənistan tərəfinin boynuna götürdüyü və Rusiyanın qarantəsi ilə həyata keçirilməli olan öhdəliklərin yerinə yetirilməsini gözləyirik. Bu öhdəliklər böyük mənada
Azərbaycanın uzun illər boyu hərbi doktrinasına daxil olunan və bizim üçün həyatı vacib məsələlərdir. Laçının, Kəlbəcərin və Ağdamın Ermənistan Silahlı Qüvvələri tərəfindən tamamilə boşaldılması, Azərbaycan əhalisinin işğaldan azad olunmuş ərazilərə BMT-nin qaçqın və məcburi köçkünləri üzrə xüsusi komissiyasının iştirakı ilə dədəbaba torpaqlarına qaytarılması, Naxçıvanla materik Azərbaycanın arasında tarixi quru yolunun açılması və yaxşı olar ki, Laçın dəhlizi kimi 5 kilometr enində olan bir yolun açılması, Türkiyənin bölgədə qarant gücü sahibinə çevrilməsi, Azərbaycanın müstəqilliyi və nəhayət dayanıqlı sülhün qarantiyası.